Salam hörmətli tamaşaçılar, Qida Təhlükəsizliyi Agentliyi və Real Televiziyasının birgə layihəsi olan Realda Qida Verilişi efirdə də aparıcı mənəm. Agentliyin mətbuat katibi İlkin Kərimov. Gəlin əvvəlcə anonslarla tanış olaq. And içdiyimiz çörəyin and yerləri tələblərə cavab verirmi? Bağa baxarsan, bağ olar. Qışda bağdakı əkinlərə qulluq necə həyata keçirilir? Antiqəhrəmana çevrilmiş kiçik bağacığın yaratdığı böyük problemlərdən danışacağıq. Realda qidanıza fikir verin. Bugünkü verilişin mövzusunun müzakirəsindən əvvəl gəlin ötən həftə qida sahəsində baş verən xəbərlərlə tanış olaq. Azərbaycan trans yağların istifadəsinin aradan qaldırılması ilə bağlı gördüyü tədbirlər ilə Ümumdünya Səhiyyə Təşkilatının illik hesabatında ikinci səviyyədə qərarlaşıb. Qida Təhlükəsizliyi Agentliyi fəaliyyətə başlayandan ölkəmizdə trans yağ turşularının vəziyyətini qiymətləndirmək məqsədi ilə ilkin monitorinqlər aparılıb. Son illər ərzində görülən tədbirlərin nəticəsini yoxlamaq üçün isə ötən ilin sonunda keçirilən daha bir monitorinqə əsasən ölkəmizdə istehsal olunan və idxal olunan yağ məhsulu nümunələrində trans yağ turşusunun 2%-i aşmadığı müəyyənləşdirilib. Monitorinqlərin nəticələrinə əsasən sahibkarlıq subyektlərinə bu sahədə fəaliyyət göstərən istər istehsalla məşğul olan, istər məhsulların idxalı ilə məşğul olan ölkəmizdə qabaqçıl təcrübəyə uyğun olaraq trans yağ turşularının miqdarının 2% həddində müəyyənləşdiriləcəyi ilə bağlı və öz məhsullarını bu tələblərə uyğunlaşdırmaları ilə bağlı xəbərdarlıqlar edilib. Artıq 2021-ci ildən etibarən isə trans yağ turşularının məhsullarda 2% həddində müəyyənləşdirilməsi ilə bağlı texniki normativ hüquqi akt layihəsi hazırlanıb və ictimai müzakirəyə açılıb. 2022-ci ildə isə bununla bağlı elmi risk qiymətləndirməsi aparılıb, eyni zamanda bəhs etdiyim o texniki normativ hüquqi akt tamamlanıbdır. Yaxın vaxtlarda isə həmin sənədin, yəni ölkəmizdə trans yağ turşularının yağ məhsullarında 2% həddində müəyyənləşdirilməsi ilə bağlı sənədin rəsmiləşdirilməsi gözlənilir ki, bu rəsmiləşmədən sonra bayaq qeyd etdiyim ölkələrin əsas indikatoru hesab edilən trans yağ turşuları ilə bağlı gördükləri tədbirlər üzrə təsdiqləşdirildiyi siyahıda Azərbaycanın ikinci səviyyədən üçüncü səviyyəyə yüksəlməsi gözlənilir. Qeyd edək ki, ürək damar xəstəliklərinin neçə faizinin trans yağ turşuları səbəbi ilə baş verməsi ilə bağlı üstün yaydığı göstərici heç bir şəkildə ölkələrin gördüyü tədbirlər ilə əlaqələndirilmir. Hesabatda bu tədbirlərin növü üzrə təsnifatda Azərbaycanın tezliklə üçüncü səviyyəyə yüksələcəyi gözlənilir. Qida Təhlükəsizliyi Agentliyi qida məhsullarının etiketlənməsi ilə bağlı sahibkarlara müraciət edib. Bildirilib ki, qida məhsullarının etiketində həmin məhsulun insan xəstəliklərinin qarşısını alması, müalicəvi xüsusiyyətlərə malik olması haqqında məlumatlar verilməsi və ya bu cür təəssürat yaradan ifadələrin qeyd edilməsi qida təhlükəsizliyi haqqında qanunla qadağan edilib. Çünki qida məhsulu üzərində yanlış məlumatların yerləşdirilməsi, istehlakçıların aldadılması, dolayısıyla onların hüquqlarının pozulması ilə nəticə bilər. Qeyd edeyim ki, qida təhlükəsizliyi haqqında qanun 2023-cü ilin 1 yanvar tarixindən etibarən qüvvəyə minib. Bir müddət əvvəl Xəzər dənizi sahillərində rast gəlinmiş suiti cəsədlərinin və tələfatının səbəblərinin araşdırılması məqsədi ilə Qida Təhlükəsizliyi Agentliyi və aidiyyatı qurumların keçirdiyi monitorinqlərin nəticələri açıqlanıb. Monitorinqlər zamanı rast gəlinən suiti cəmdəklərinin qalıqlarından patoloji material nümunələri götürülərək Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarında müayinələrə cəlb olunub. Aparılmış müayinələrin nəticəsində heç bir yoluxucu xəstəliyin törədicisinə rast gəlinməyib. Bugün Realda Qida Verilişində qida məhsullarına nəzarət tədbirlərindən danışacağıq. Qonağım Qida Təhlükəsizliyi Agentliyinin Qida Zəncirinə Nəzarət Şöbəsinin müdiri Elşad Cəbrayılovdur. Elşad mənə xoş gəlmişsiniz. Xoş gördük. İlk olaraq soruşmaq istəyirəm ki, yanvarın birindən qüvvəyə minən qida təhlükəsizliyi haqqında qanunda hansı yeniliklər var və ümumiyyətlə bu qanunun icrası ilə bağlı Agentlik tərəfindən hansı nəzarət tədbirləri keçirilir? Əlbəttə ki, həm də istəyirik ki, statistik məlumatları da çatdırasınız. Buyurun. Təşəkkür edirəm, İlkin müəllim. Deməli, məlum olduğu kimi artıq yanvarın birindən qida təhlükəsizliyi haqqında qanun qüvvəyə minib və tətbiqinə başlanılıb. Bu qanunda bir sıra yeniliklər nəzərdə tutulmuşdur. Belə ki, yeni qanunda əsasən qida məhsullarına yanaşı, yem və yem əlavələrinin də bu qida təhlükəsizliyi qanun tənzimləmə sahəsində şamil olunması, bundan əlavə
qida ilə təmas olan material və məmulatların da qida sahəsi, qida təhlükəsizliyi ilə bağlı qanun tətbiq dairəsinə düşür. Həmin sahədə fəaliyyət göstərən subyektlər qida təhlükəsizliyi qeydiyyatına və ya təsdiq olunduqdan sonra fəaliyyət göstərə bilərlər. Eyni zamanda qida təhlükəsizliyi haqqında qanunda nəzərdə tutulan yeniliklərdən biri etiketlənmə ilə bağlı tələblərdir ki, müalicəvi sözünün yazılması ilə bağlı müəyyən xəstəliklərin qarşısını almağa xidmət edən anlayışların qida məhsulunun üzərində göstərilməsi qadağan edilir. Qida məhsulunun xas olmayan xassənin və yaxud da ki, eyni xassədə oxşar qida məhsullarına xas olan xassənin xüsusi xassə kimi göstərilməsi halları qadağan edilir. Eyni zamanda qida məhsullarının bir sıra qida məhsulları vardır ki, onların qeydiyyatı aparıldıqdan sonra həmin qida məhsullarının ilkin istehsalı emalının icazə veriləcəkdir dövriyyəsinə. Bunlar yeni növ qida məhsullarıdır, bioloji aktiv qida məhsullarıdır, qida əlavələridir, yem əlavələri, genetik modifikasiya olunmuş orqanizmlər və yemlər və təbii mineral sulardır. İdxal ixrazla bağlı yeni tələblər nəzərdə tutulub, yəni artıq idxal həyata keçirilən sahibkarlar müvafiq bildiriş təqdim etdikdən sonra agentliyin aktiv sistemi üzərindən qida məhsullarını ölkə ərazisində ixraz edə biləcəklər, idxal edə biləcəklər daha doğrusu və eyni zamanda idxalla bağlı bir yenilikdə müəyyən növ məhsullar olacaq ki, onlar yüksək riskə aid olan məhsul istehsalından və emalından məşğul olan müəssisələr ki, bunların agentlik tərəfindən yerində və yaxud da ki, ekvivalentliyi təsdiq edildikdən sonra qiymətləndirmə aparılacaq və ondan sonra həmin məhsul obyektin istehsal edilmədiyi maddi məhsulların Azərbaycan Respublikasının gətirilməsinə icazə veriləcəkdir. İzlənilmə ilə bağlı yeni tələblər müəyyənləşdirilir ki, artıq sahibkarlar müəyyən məhsulların izlənilməsini təmin etməlidirlər və bundan bağlı müvafiq sənədləri agentliyi tələb etdiyi halda onu təqdim etməlidirlər. Qanun icrası ilə bağlı hal-hazırda agentlik tərəfindən hansı nəzarət yoxlama tədbirləri həyata keçirilir? Yeni qanun uyğun olaraq agentlik tərəfindən artıq qida obyektlərinin qiymətləndirilməsinə də baxış protokolu qanun uyğunlaşdırılıb. Həmin qanunda nəzərdə tutulan yeni müddəalar baxış protokoluna checklistə əlavə olunub və onun əsasında agentlik tərəfindən yoxlamalar həyata keçirilir. Hal-hazırda carın 2023-cü yanvar ayının 1-dən bu vaxta qədər 302 müəssisədə planlı və planlıcılar yoxlama həyata keçirilib ki, bunların nəticəsində təxminən 210-a yaxın müəssisədə nöqsanlar aşkar edilmişdir. Xüsusən də nöqsanlar əsasən bu yeni qanun nəzərdə tutulan etiketlənmə ilə bağlı tələblərin pozulmasıdır. Qida ilə təması olan işçilərin ilkin və dövri tipi maddənin keçirilməməsi, dövriyyədə olan üzrmədən istehlaka təqdim olunan heyvan mənşəli məhsulların müvafiq baytar sənədindən olmaması, o cümlədən obyektlərin sanitar-texniki, sanitar-gigiyenik vəziyyətinin pozulması ilə bağlı tələblər olmuşdur. Və başqa olan nöqsanlarla bağlı agentlik tərəfindən obyektlərin məhsul şəxsləri barəsində inzibati müəssisə tədbirlər görülmüş, uyğunsuz olan məhsulların satışı və yaxud da ki, istehsalı dayandırılmış, onların müəyyən müddət ərzində qanunvericinin tərəfindən uyğunlaşdırılmasına bağlı məcbur göstərişlər verilmişdir. Ümumiyyətlə, agentlik tərəfindən biz bilirik ki, hər növbəti il üçün yoxlama planı hazırlanır, tərtib olunur. Həm də burada maraqlı məsələ əhalidən gələn siqnallardır. Ümumiyyətlə, vətəndaşlarımızın şikayətlərinə agentlik tərəfindən necə reaksiya verilir, hansı tədbirlər həyata keçirilir? Düzgün vurğulayırsınız, agentlik tərəfindən bu nəzər tədbirlər həm planlı, həm də plandan kənar formada həyata keçirilir ki, planlı yoxlamalar növbəti il üçün əvvəlcədən noyabr ayının 1-nə qədər hazırlanıb, Ədliyyə Nazirliyinə resmi təqdim olunur və növbəti ildə onun icrasına başlanılır. Digər isə plandan kənar yoxlamalardır ki, bu əsasən istehlakçılarımızdan daxil olan şikayətlər agentliyin 13 çağrı mərkəzinə daxil olan müraciətlər əsasında, o cümlədən rəsmi müraciətlər əsasında, kütləvi informasiya vasitəsində gedən məlumatlar əsasında aparılan yoxlamalardır. Eyni zamanda agentlik tərəfindən də həmçinin monitorinqlər təşkil olunur ki, qida obyektlərində, xüsusən ictimai yaşayış və ticarət obyektlərində monitorinqlər həyata keçirilir. 2023-cü yanvar ayı ərzində 440 obyektdə ticarət və ictimai yaşayış müəssisəsində monitorinqlər həyata keçirilir. Bunun 228-ində də nöqsanlar aşkarlanıb ki, nöqsanlar da əsasən Azərbaycanda etiketlənmə olmaması ilə bağlı və tibbi maddədən keçirilməməsi, qida obyektlərinin qeydiyyatı alınmaması ilə bağlı olmuşdur. Bu yaxınlarda süd istehsalçıları və idxalatçılarına bir görüş oldu agentlikdə. Ümumiyyətlə, bu sahədə bizi narahat edən məqamlar nədir, nöqsanlar hansılardır? Buyurun.
Bəli, agentlik rəhbərliyi tərəfindən, qida təhlükəsizliyi agentliyi rəhbərliyi tərəfindən süd məhsullarının, istehsalçıları, o cümlədən bu sahədə fəaliyyət göstərən ixracatçılarla görüş keçirildi. Həm yeni qanunun tələblərinin izah edilməsi, həm də ki, mövcud olan problemlərin onlara izah edilməsi. Bir məlumat bildirim ki, agentlik tərəfindən 2022-ci ilin artıq noyabr ayından başlayaraq süd məhsullarından monitorinqlər həyata keçirilməyə başlanılmışdır. Belə ki, istehlakçıya təqdim olunan, istehlak bazarına satış həyata keçirilən süd məhsullarından, kəsmi, pendir, xamadan nümunə götürülərək agentliyin qida təhlükəsizliyi institutunun laboratoriyalarında onun sınavları həyata keçirilmişdir və həmin sınavların nəticəsinə əsasən bildirim ki, təxminən 84 yerli istehsal olunan məhsullardır və eyni zamanda da 25 də idxal olunan məhsullara münasibətdə nümunələr götürülmüşdür. Nümunələrin nəticələrinə əsasən 16 müəssisənin istehsalçısına məxsus olan 20 adda məhsul nümunəsində məhsulların qida təhlükəsizliyi sahəsinin texniki normativ tələblərinə uyğun olmadığı müəyyən edilmişdir. Belə ki, həmin məhsullarda müəyyən bakteriyaların E. coli olması aşkar edilmişdir. O cümlədən də məhsulların etiketlənməsində qanunvericinin tələbləri gözlənilməmişdir. Bu səbəbdən də həmin nöqsana yol verən sahibkarlıq subyektlərində planlı kənar yoxlamalar həyata keçirilmiş və 4 müəssisənin fəaliyyəti dayandırılmış, uyğunsuz çıxan məhsulların məhv edilməsi, o cümlədən də etiketlənməyə dair tələblər uyğun olmayan məhsulların da qanunvericinin tələbinə uyğunlaşdırılaraq istehlaka təqdim edilməsinə bağlı göstərişlər verilmişdir. Bazarlara nəzarət tədbirləri necə baş tutur və bu sahədə nöqsanlar əsasən nədən ibarətdir? Bazarlara da nəzarət qeyd etdiyim kimi planlı və plandan kənar həyata keçirilir. Məsələn, biz növbəti il üçün 38-ə yaxın belə bazarlarda nəzarət tədbirinin aparılması planlaşdırmışıq cari il ərzində. O cümlədən də istehlakçıdan daxil olan şikayətlər əsasında da bu yoxlamalar davam etdiriləcək. Bazarlarda əsas məsələ ondan ibarətdir ki, bazar rəhbərlərində belə bir fikir formalaşıb ki, əgər mən bazar ərazisində müəyyən sahibkarlara bu yeri müqavilə əsasında verirəmsə, orada satılan hər hansı qida məhsullarına, sanitar vəziyyətə cavabdeh deyiləm. Əslində necə olur? Əslində qanun bildirir ki, bu sahədə birbaşa məsuliyyət elə bazar rəhbərinin üzərlərinə düşür. Çünki bazar 94 nömrəli Nazirlər Kabinetinin İctimai Əşyə Ticarət və digər növ xidmət qaydalarına əsasən bazar rəhbərləri üçün müəyyən tələblər müəyyənləşdirilmişdir. Bildirilir ki, həmin bazar rəhbərləri bazar ərazisində sanitar gigiyenik vəziyyətin təmin edilməsinə məsuliyyət daşıyırlar. O cümlədən ətlərin kəsiminin həyata keçirilməsi üçün müvafiq avadanlıqlarla həmin sahədə fəaliyyət göstərən subyektləri təmin etməlidirlər. Xüsusi riskli məhsullar, qida zənciri gözlənilməli olan məhsullar, temperatur rejimi gözlənilməli olan məhsullarla bağlı müvafiq avadanlıqları, soyuducuları təmin etməlidirlər. Sahibkarlar üçün və eyni zamanda da yararsız olan məhsulların məhv edilməsi üçün util peçələr təşkil etməlidirlər. Bundan əlavə müvafiq geyimlə və müvafiq geyimin təmin olunması üçün də həmin o geyimləri birbaşa bu sahədə fəaliyyət göstərən subyektlərə təqdim etməlidirlər. Bazarlarda əsas aşkar edilmiş nöqsanlar ondan ibarətdir ki, aparılan yoxlama tədbirləri zamanı. Bazarlarda əsasən bildiyimiz kimi heyvan mənşəli məhsulların satışı həyata keçirilir, o cümlədən də şorabalar, turşuların həyata keçirilir ki, bunlar bir çox hallarda şəxsi təsərrüfatlardan götürülür, gətirilib orada satılır. Hər hansısa bir baytarlıq ekspertizasından keçirilmədən, müvafiq baytarlıq sənədi olmadan həyata keçirilir. Bildiyimiz kimi baytarlıq haqqında qanunun da tələbinə görə, o cümlədən dediyim 94 nömrəli qərarı da əsasən satışı, o cümlədən dövriyyəsi həyata keçirilən heyvan mənşəli məhsulların baytarlıq sənədləri olmalıdır. Yəni bunlar ölkə bir rayon arasında daşınması üçün baytarlıq arayışı və bir şəhərdən başqa bir şəhərə daşınması üçün isə baytarlıq şəhadətnaməsi olmalıdır ki, bu təsdiq eləsin ki, bu məhsullar baytarlıq ekspertizasından keçirilmişdir. Əsas nöqsanlar bunlardır ki, onların müvafiq müşahidə sənədləri olmur, açıq şəkildə satılır, etiketlənməsi təmin olunmur. Elə yeri gəlmişkən, alıcılar da əgər ət məhsulları aldıqda, eləcə də digər məhsulları aldıqda, təbii ki, bu sənədləri tələb edə bilərlər. Bu, onların hüququdur. Bəli, onlar tələb etməlidirlər və bu sənədləri olmayan müvafiq sənədləri olmayan məhsullar mənşəyə məlum məhsullar hesab edilir. Biz təhlükə müəyyən etdiyimiz halda həmin məhsul nümunə götürüb laboratoriya təqdim edirik və onun nəticəsində uyğunluq tədbirlərimizi davam etdiririk. Buradan bildirmək istəyirəm ki, bazar rəhbərləri öz bazar ərazisində fəaliyyət göstərən subyektlərin
mütləq şəkildə qeydiyyatını təmin etməlidirlər, qida təhlükəsizlik qeydiyyatının alınması ilə bağlı. Çünki onlar da bir sahibkarlıq fəaliyyətinə məşğul olurlar. O cümlədən bazarların özü də qida təhlükəsizliyi sayəsində qeydiyyata alınmalıdır. Bəzi şəxslərdə isə belə bir təsəvvür yaradırlar və yaxud təəssürat formalaşdırmağa çalışırlar ki, ümumiyyətlə mikro sahibkarlar yoxlanılmamalıdır. Əslində yanaşma necə olmalıdır bu məsələ? Yanaşmanın qanun tam şəkildə ətraflı izah edir ki, məsələn, qida təhlükəsizliyi haqqında qanun nəyə şamil olunmur? Qida təhlükəsizliyi haqqında qanun şəxsi istehlak üçün istifadə olunan, istehsal edilən məhsullara şamil olunmur. Yəni, əgər bu sahibkar müəyyən məhsul istehsal etməklə, emal etməklə onu digər şəxslərə satışını həyata keçirdirsə, onu başqa şəxslərin istehlakını təqdim edirsə, o birbaşa qida subyekti hesab olunur və bu sahədə fəaliyyət göstərdiyinə görə mütləq şəkildə qeydiyyata alınmalıdır. Və o sahədə də nəzarət agenti tərəfindən aparılır və aparılacaq da. Qanunvericinin tələblərini pozan həmin subyektlər qanunverici nəzərdə tutulmuş qaydada cərimə olunacaqlar. Yəni, qanunverici ayırmır ki, bu kiçik mikro sahibkardırsa buna tətbiq olunan cərimə aşağı olmalıdır. Amma nöqsan eyni nöqsandırsa tətbiq olunan cərimə qanunverici uyğun olaraq eyni məbləğdə tətbiq olunmalıdır. Bilmək istəyirdik ki, ilk öncə, birinci sual belə olacaq ki, qida məhsulları sırasında xüsusi yer tutan çörək məhsulları, ümumiyyətlə bu müəssisələrə dair əsas tələblər nədən ibarətdir? Çörək müəssisələri mütləq şəkildə qida təhlükəsizliyi qeydiyyatına alınmalıdırlar. Yeni əvvəlki qüvvədə olmuş qanuna əsasən, yeni təməl sahibkarlıq qanununa əsasən qida sahəsində fəaliyyət göstərdiyinə görə qiymətləndirilərək qeydiyyata aparılırdı. Çörəklər əsasən bildiyimiz kimi çörək müəssisələrində çörəyə dair əsas tələb onun xam mal kimi istifadə olunan ona dair tələbdir ki, onun birbaşa çörək məhsulunun keyfiyyətinə, təhlükəsizliyinə təsiri böyükdür. Un müəyyən edilmiş qaydada və temperatur rejimdə saxlanılması təmin olunmalıdır ki, onun tərkibində müəyyən mikroorqanizmin inkişafına xələl gətirməsin və müəyyən kif göbələklərinin formalaşmasına, yəni bildiyimiz kimi yüksək rütubətli olması və eyni zamanda saxlanma şəraitinə əməl olunmaması, döşəmədən və divardan aralı şəkildə saxlanılması müəyyən kif göbələklərinin yaranmasının səbəb olur onun tərkibində. Bu da sonradan çörəyin, istehsal olunan çörəyin keyfiyyətinə təhlükə yarada bilir. Bundan əlavə çörək məhsullarında biz bildiyimiz kimi kartof xəstəlikləri mövcuddur ki, bu da əsas kartof xəstəliyinin əsas olan bakteriyaların isti şəraitdə yetişməsinə istiyə dözümlü olur ki, çörək məhsulları tam şəkildə bişirilmədikdə və soyulduqdan sonra soyulmadığı halda, qablaşdırıldığı halda, yəni o kartof xəstəliklərinin yaranmasına səbəb olur. Yəni bunların qarşısının alınması üçün mütləq şəkildə çörək istehsalına məşğul olan subyektlər qanunverici nəzərdə tutulmuş qaydada məhsulların saxlanmasına və onların istehsalına dair tələblərə ciddi əməl etməlidirlər. Bizim hal-hazırda çörəklə bağlı bir bağlantımız olacaq. Biləcəyik ki, çörək məhsullarına ümumiyyətlə müəssisələrdə nəzarət tədbirləri necə həyata keçirilir? Əməkdaşımız Fatma Abdullah bizimlə bağlantıdadır. Hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir İlkin. Bəli, Qida Təhlükəsizliyi Agentliyi istehlakçı hüquqlarının qorunması və qida təhlükəsizliyinin təmin olunması üçün mütəmadi olaraq reydlər və monitorinqlər həyata keçirir. Xüsusi olaraq qeyd eləməliyəm ki, bu reydlərdə agentliyin əməkdaşları yaxa kameralarından istifadə edir. Biz hazırda Bakı şəhərində yerləşən çörək istehsalı müəssisələrinin birində həyata keçirilən yoxlama nəzarət tədbirləri haqqında sizə ətraflı məlumat verəcəyik. Yanımda həm söhbətim var agentliyin Bakı regional bölməsinin əməkdaşı Aysel Məmmədova yanımdadır. Aysel xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gördük. Çox sağ olun Aysel xanım. Hazırda siz reyd keçirirsiniz, monitoring keçirirsiniz və prosesin gedişatı haqqında istərdim ətraflı məlumat verəsiniz. Buyurun. Salam, xoş gördük. Biz hal-hazırda çörək istehsalı müəssisəsində monitoring həyata keçirdirik. Monitoringlər gördüyünüz kimi yaxa kameraları ilə həyata keçirir. Bu, bizdə yoxlama prosesini qeydə alınmasında köməklik göstərir. Həmçinin bu deməli görüntülər planşetə yazılan proqram vasitəsilə agentliyin monitoring mərkəzinə ötürülərək vahid mərkəzdə toplanılaraq saxlanılır. Təbii ki, monitoring zamanı biz nələrə diqqət edirik? Unun düzgün şəraitdə qəbulu və saxlanması, unun laborator müayinələrə cəlb edilməsi, həmin xəmirin hazırlanması, xəmirin yetişdirilməsi, kündələnməsi xəmirin, onun yetişdirilmə prosesləri, deməli, 3 mərhələdə çörəyin bişirilməsi, soyudulması və realizasiyası kimi proseslərə biz nəzarət edirik. Təbii ki, çörək bişərkən
yəni soyulmalı, onun üstü hamar, səthi hamar olmalıdır. Çörəyi bölərkən məsaməlli standartların tələblərinə cavab verməlidir. Yanma əlamətləri olmalıdır çörəklərdə. Təbii ki, biz monitorinqlər zamanı çörəklərdən nümunələr götürərək qida təhlükəsizliyi institutunun müvafiq laboratoriyalarına göndəririk, aparırıq ki, yəni laborator müayinələr məqsədi ilə. Təşəkkür edirəm Aysə xanım, monitorinqlər yerlər haqqında bizə ətraflı məlumat verdiyiniz üçün. Bəli, xatırladım ki, biz çörək sexlərində həyata keçirilən monitoring reydlər haqqında sizə ətraflı məlumat verdik. Mənim sizə bu dəfə eləyə çatdıracaqlarım bu qədər idi. Sözü ötürürəm yenidən sizə. Təşəkkür edirik məlumatlar üçün. Bir daha xatırladım ki, bugün realda qida verilişində biz qida məhsullarına nəzarət tədbirlərindən danışırıq. Qonağım qida təhlükəsizliyi agentliyinin qida zəncirinə nəzarət şöbəsinin müdiri Elşad Cəbrayılovdur. Elşad müəllim, elə çörək məhsulu ilə bağlı söhbətimizi davam etdirək. Bu məhsulların saxlanılmasına, daşınmasına dair tələblər nədir və ümumiyyətlə çörək məhsulu üzərində etiket məlumatlarında hansı məlumatlar qeyd olunmalıdır və son vaxtlar vətəndaşlarımızdan əsasən hansı tip şikayətlər daxil olur? Çörək məhsullarının saxlanmasına dair tələblər dedikdə həmin məhsullar, çörək məhsulları quru, sərin və qaranlıq yerdə saxlanılması təmin olunmalıdır. Daşınması ilə bağlı tələblər, daşınmasında birbaşa iştirak edən şəxslər ilkin dövrü tipi maddədən keçirilməsi mütləqdir. Çörək məhsullarını daşınarkən qablaşdırılmış şəkildə olmalıdır. Bunların kənar hər hansısa bir təsirə məruz qalmamağı mütləq şəkildə təmin olunmalıdır. Etiketlənmə ilə bağlı tələblərə gəldikdə isə çörək məhsullarının həmin o qablaşdırılmış üzərində istehsalçının adı, ünvanı, istehsal tarixi və son istifadə tarixi ilə bağlı qeydlər göstərilməlidir mütləq şəkildə. Məlumat üçün bildirim ki, məhsul çörək istehsal olunduğu halda 10 saat maksimum saxlama müddəti nəzərdə tutulub qanunvericiliyi ilə və həmin eyni zamanda son istifadəsi ilə bağlı isə müddət normativ sənədə əsasən buğdunla hazırlanan çörəklər 24 saat ərzində. 24 saat. Bəli, çovdarda çovdar ununda isə 36 saat nəzərdə tutulub. 36 saat nəzərdə tutulub. Ümumiyyətlə daşınma ilə bağlı son dövrlər necədir vəziyyət? Yəni daşınma ilə bağlı demək olar ki, artıq istehsalçılarımız qanunvericinin tələblərinə riayət etməyə başladı. Bəli. Əvvəllər məsələn biz fikir verərdiksə müəyyən bir nəqliyyat vasitəsinin arxa hissəsində oturacaqların üzərində yük yerində çox daşıyırdılar bunu. Daşıyırdılar. İndi hazır xüsusi nəqliyyat vasitəsi ayrılıb ayrı-ayrı şəkildə qablaşdırılaraq, yəni bildiyimiz kimi çörək məhsullarına əlcəklə toxunulması mütləq şəkildə lazımdır. Hər hansısa bir kənar təmasın olması yol verilməzdir. İstehlakçı şikayətlərlə bağlı bildirim ki, yəni məndə hal-hazırda statistik məlumat var ki, 2022-ci il ərzində çörək və bulka məhsulları ilə bağlı 170 müraciət daxil olub bizim agentliyin ümumi çağrı mərkəzinə. Şikayətlər əsasən məhsulun çörək və bulka məhsullarının keyfiyyətinin aşağı olması ilə əlaqədar, məhsulda yad cisimin aşkarlanması ilə bağlı olmuşdur və bildirim ki, məsələn 70 şikayət daxil olsa, keyfiyyəti ilə bağlı 70 şikayət daxil olmuşsa, bunun onu öz təsdiqini tapmışdır, 60-ı təsdiqini tapmayıb. Məhsulda yad cisimin aşkar olunması ilə bağlı isə 63 şikayət daxil olsa, bunun 41-i öz təsdiqini tapmışdır. Məlumat üçün bildirim ki, onun çörəyin istehsalında istifadə olunan onun mütləq şəkildə ələndikdən və müəyyən prosedur keçdikdən sonra onun istehsala getməyə mütləq şəkildə vacibdir ki, həmin bu yad cisimin olunması, olmaması yəni çıxdaş olsun, ayrılsın. Bəli, bəli. Başqa bir nöqsanlar əsasən etiket məlumatlarının düzgün olmaması ilə bağlı olmuşdur ki, bu da 8 halda 2-si təsdiqini tapmışdır, 6-sı təsdiqini tapmamışdır. Son istifadə tarixi bitməsi ilə bağlı 8 şikayət daxil olub, biri təsdiqini tapıb, 7-si təsdiqini tapmamışdır. Ümumi təhlillər nə göstərir? Ümumi təhlillər göstərir ki, yəni bu sahədə artıq normativ sənəd tələblərinə uyğun formada həm istehsal qablaşdırma təmin olunub, amma nöqsanlar var və bu nöqsanlar aşkar olunduğu halda qanunvericiliyin tədbirlərimiz davam etdirilir. Çox sağ olun, uğurlar arzu işlərinizdə. Təşəkkür edirik gəldi studiyaya, suallarımızı cavablandırdınız. Hörmətli tamaşaçılar, realda qida verilişində biz qida məhsullarına nəzarət tədbirlərindən danışırdıq. Qonağım Qida Təhlükəsizliyi Agentliyinin Qida Zəncirinə Nəzarət Şöbəsi müdiri Elşad Cəbrayılov idi.
Realda qidaya baxırsınız. Qış mövsümdə bitkiçilik təsərrüfatlarında bitki sağlamlığı ilə bağlı hansı qabaqlayıcı tədbirlər görülməlidir? Bununla bağlı bir reportajımız var. Əməkdaşımız danışacaq ki, donvurmanın xüsusilə qarşısını almaq üçün hansı tədbirlər həyata keçirilməlidir? Bitkiçilik təsərrüfatlarına qulluq bütün mövsümlərdə aparılmalıdır. Xüsusən də bitkilərdə böyümənin ləng getdiyi dövr olan qış mövsümündə. Bu vaxtlar bitkiçilik təsərrüfatlarında bitki sağlamlığı ilə bağlı bir sıra qabaqlayıcı tədbirlər həyata keçirilir. İnsan və heyvan orqanizminə zərər vurmadan aparılan bu tədbirlər, həmçinin zərər vericilərə qarşı mübarizə üsulları bol və keyfiyyətli məhsul almaq üçün olduqca faydalıdır. Havaların soyuması ilə əlaqədar olaraq zərər vericilərin qida ehtiyatı azalır. Zərər vericilərə qarşı aqrotexniki, kimyəvi, mexaniki və bioloji mübarizə üsulları tətbiq oluna bilər. Qış mövsümündə aqrotexniki mübarizə üsulundan istifadə etməklə zərərvericilərin qışlama yerini məhv etməklə onların yayılma riskini azaltmaq mümkündür. Bununla yanaşı yerə tökülmüş yarpaqların, alaq otlarının təmizlənməsi, bitki diblərinin və cərgə aralarının təxminən 25-30 cm dərinliyində şumlanması, bitki qalıqlarının və qabıqlarının təmizlənməsi, qışda sahələrdə bir dəfə də olsa bol suvarılmanın aparılması, yazda ağacların əhənglə ağardılması və s. belə tədbirlərə aiddir. Bəzən qış aylarında ağaclarda donvurma da müşahidə olunur. Mütəxəssislər belə halların qarşısını almaq üçün ağacların suvarılmasını azaltmağı məsləhət görürlər. Bununla yanaşı torpağın məhsuldarlığını və bitkinin keyfiyyət göstəricilərini artırmaq məqsədi ilə gübrələnmə də aparılmalıdır. Bu dövrdə əsasən kalium və fosfor tərkibli gübrələrin verilməsi tövsiyə edilir. Səpin zamanı gübrənin kiçik dozada cərgələrə və calacıqlara verilməsi cavan bitkilərin qidalanması üçün əlverişli şərait yaradır. Həmçinin əlverişli olmayan şəraitə, məsələn, xəstəlik və zərər vericilərdən zədələnməyə dözümlü olur, alaq otları ilə asanlıqla mübarizə apara bilir. Tələbatdan asılı olaraq üzvü gübrələrin verilməsi də məsləhətlidir. Üzvü gübrənin yaxşı parçalanması və torpağa qarışması üçün yanmış olması şərtdir. Kompleks gübrələr isə ağacın çətirlərinin əhatə etdiyi diametrdə, təxminən 15-20 cm dərinliyində verilməlidir. Bol məhsul əldə eləmək və bitkilərin sağlam böyüməsi üçün təkcə qışda yox, elə ilin bütün fəsillərində bitkiçilik məhsullarına düzgün qulluq edilməlidir. Elə bitki sağlamlığından söz düşmüşkən, Qida Təhlükəsizliyi Agentliyi maarifləndirici tədbirlərini davam etdirir. Qəhvəyə mərmər bağacıqla bağlı bir video çarxımız var, gəlin onu da izləyək. Qəhvəyə mərmər bağacığı nədir? Qəhvəyə mərmər bağacığı 300-dən çox bitki növü ilə qidalanaraq məhsuldarlığı əhəmiyyətli dərəcədə aşağı salır. Bu zərər verici həm yetkin, həm də sürfə mərhələsində qida bitkisinin meyvələri, cavan budaqları və yarpaqlarının şirəsini soğurmaqla qidalanır. Zərər vericinin inkişafı üçün optimal temperatur 18-25 dərəcədir. Mart-aprel aylarında yetkin fərdlər qışlamadan çıxır. Dişi fərdlər hər birinə 25-30 ədəd olmaqla topa şəklində yarpağın alt səthinə ağ, küyrə şəkilli yumurta qoyur. Bir dişi fərd 300-ə qədər yumurta qoya bilir. Zərər verici yük daşımaları, nəqliyyat vasitələri, avadanlıqlar, ağac materialları yüklənmiş konteynerlər, təzə meyvə tərəvəz, kəsilmiş güllər, tinglər və s. vasitəsilə yayılır. Yetkin fərdlər təbii yolla, yəni uçmaqla 35-100 km-dək məsafə qət edə bilirlər. Qəhvəyə mərmər bağacığının gizlənə bildiyi sığınacaqlara xüsusi diqqət yetirilməlidir. Zərər vericinin qışlama üçün yaşayış və köməkçi binalara daxil olmasının qarşısını almaq üçün pəncərələr torla bağlanmalıdır. Zərər verici müşahidə edildiyi halda dərhal adəti üzrə yerli qurumlara məlumat verilməlidir. Bugünlük bu qədər. Realda qida verilişinə baxırdınız. Aparıcı mən idim İlkin Kərimov. Hər həftənin çərşənbə axşamı saat 15:20-dən etibarən proqramımızı izləyə bilərsiniz. Təhlükəsiz qida ilə sağlam qalın.